Ya bana sinə gəlib dünyanı payızına qışına həmişə qərq olub dur gürt sək yağışına şəhidlər xiyabanı Məmməd Əmin Alamı Əhməd Cavad şeiridir vətəni sevənlərin əbədi an yerdir şəhidlər xiyabanı Məzərlər doğmayaq, məzərlər yanayaq. Öz olanı ağır deyən nişanadır, şəhidlər xiyabanı. Ulusuma sözüm, kənin, ehtirazımdır mənim. Heç zaman bozulmaya, alım yazımdır mənim. Şəhidlər xiyabanı. 20 yanlar şəhidlərinə həsr olunur. Bakının Dağüstü parkında möhtəşəm bir yerdə əbədi məşəl yanır. Bu məşəl canını vətən yolunda qurban verərək şəhidlər xiyabanda uyuyan şəhid qəhrəmanımızın ruhuna əbədi xatirədir. 1990-cı ilin 20 yanvar gecəsi Azərbaycanın paytaxtı Bakı şəhəri dəhşətli anlar yaşadı. Evlər gülləbaran edilir. Çiçələr dağıdılırdı. Şirin yuxuda olan masum körpələri ateş səsləri diskindirirdi. Həmin gecə Bakı çiçələrində xalqımızın neçə qəhrəman oğul və qızı şəhid oldu. Xalqımız matəmə büründü. İnsanlar şəhidlərin tabutlarını çiğinlərinə alaraq Dağüstü parka doğru axışdırırlar. Onların dəfn olduğu yer Şəhidlər xiyabanı adlandı. Şəhidlər vətənimizin müstəqillik uğrunda canlarından keçdilər. Onların xatirəsi heç vaxt xalqımızın yaddaşından silinməyəcək. Hər il yanvarın 20-sində vətənimizin qeyrətli oğul və qızlarının uyğunduğu şəhidlər xiyabanı qənənfil yağışına qərq olur. Bu yer bizim and yerimizdir. Xalqımız heç vaxt vətən haminə canını qurban vermiş övladlarını unutmayacaq. Onları əbədi xatirə kimi qəlbində yaşadacaqdır. Allah şəhidlərimizə rəhmət etsin. Amin.